Öten gün halk artisti Rüya Ayhan'ın konserti baş tutuldu. İlk az haber verir ki ifası konserden önce jurnalistlerin suallarını cevaplandırır. O daha sonra Big Az'ın özel olarak Afak Bəşir kızının milletvekili seçilmesini istersiniz mi? Sualına belə cevap verir. Mən Afak Hanım'ın məlum çıxışlarından sonra ona dəstək oldum və bununla bağlı səhifəmdə də paylaşım etdim. Bəli, çox istəyirəm ki, Afak Hanım millətvəkili seçilsin. Bizim səsimizi yuxarılara çatdıran lazımdır. Digər şou biznesdən namizədlik verənlərlə işim yoxdur. Özləri bilərlər. Faiq Ağayev də versin, lap digərlər də. Hər birinə dəstəyəm.